Brüsseldeki programımızdan sonra Bakıda İlham Əliyev qardaşımızın qonağı olacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Stat. Oradan Şuşaya gedəcəyik. İşğaldan azad edilən ərazilərdən biri olan Şuşaya ailəvi gedərək həm rəsmi görüşlər, həm də müxtəlif ziyarətlər keçirəcəyik. Dost və qardaş Azərbaycanın işğal altında olan torpaqlarının ölkəmizin dəstəyi ilə azad edilməsi, Ermənistan başda olmaqla bölgədəki bütün tərəflərə yeni dönəmin qapılarının açılması fürsətidir. Türkiyə olaraq, qarşıdakı zamanlarda danışıqları davam etdirməyi düşünürük. İyunun 16-sında Bakıda görüşəcəyik. Statın sonu. Həmçinin Rəcəb Tayyip Erdoğan iyunun 16-sında Bakıda Avro 2020 çərçivəsində Türkiyə-Wales maçını da izləyəcəyini bildirib. Brüksel'deki programımızın akabinde Azərbaycanın başkenti Bakü'ye geçerek İlham Əliyev kardeşimizin misafiri olacağız. Ve oradan Şuşa'ya geçeceğiz. İşgalden kurtarılan Azerbaycan şehirlerinden biri olan Şuşa'ya ailece giderek hem resmi görüşmelerimizi gerçekleştirecek hem de çeşitli ziyaretler yapacağız. Dost ve kardeş Azerbaycan'ın işgal altındaki topraklarının ülkemizin de desteğiyle kurtarılması Ermenistan başta olmak üzere bölgedeki tüm taraflara yeni bir dönemin kapılarını açma şansı vermiştir. Temennimiz bu fırsatın heba edilmemesi, bölgesel barış ve istikrar yolunda en iyi şekilde değerlendirilmesidir.